Deməli, biz ilk öncə çevrəmizi çəkək və bu çevrə üçbucağın daxilinə çəkilib. Yəni, üçbucaq çevrənin xaricində qalır. Və bir deyir ki, toxunma nöqtələrini, bir tərəfə toxunma nöqtələrindən 4-5 cm-lik hissəyə ayırır. Bura 5 cm olsun, burada 4 cm olsun. Çevrədə toxunma xassəsinə görə toxunma nöqtələri, toxunanlar bərabərdir. Deməli, 5-dirsə, burada 5-dir. Üçbucağın digər tərəfi 7 cm-dir, deyil. Bura 4-dürsə, onda burada 4-dür. Bura 4 olsa, biz ümumi buranı 7 cm götürək. 7-nin 4-ü buradırsa, deməli, 3-ü bura qaldı. 3-ü buradırsa, burada 3-dür. İndi üçbucağın tərəfləri nə oldu? 7, 3 üstəgəl 5, bura 8, burada 5, üstəgəl 4, 9. Bu çevrənin radiusunu istəyir. Yəni, üçbucağın daxilinə çəkilmiş çevrənin radiusu olur da, yəni kiçik R. Kiçik R-i biz Heron düsturu ilə də tapa bilərik. Heron düsturu ilə daha doğrusu sahəni tapı 2S bölünsün üçbucağın perimetrinə. Bununla da tapa bilərik. Amma belə bir düstur var. R bərabərdir. Kök altında bölünən hissələrin hasili, yəni 3 vur 4 vur 5 bölünsün onların cəminə. Yəni 3 üstəgəl 4 üstəgəlinsin 5. Bərabərdir. Kök altında. Bunu elə 12 vur 5 kimi yazıram. Məxrəcdə də cəm olacaq 12. 12-lər ixtisar gedir. Qalır kök altında 5 cm. Deməli, biz bunu Heron düsturu ilə sahəni tapıb, bu düsturla da tapsaydıq, cavab kök altında 5 olacaqdı.